Bu gün sosial şəbəkələrdə yayılan bu görüntülər üzərindən bir müddət öncə əsir düşmüş əsgər Amin Musayevin artıq azad edildiyi və ailəsi ilə görüşdüyü iddia edildi. Kanal 13 olaraq Aminin ailəsi ilə əlaqə saxladıq. Ailəsi bunun yalan olduğunu bildirdi. Ailəsi onda dedi ki, Aminlə bağlı hələ də heç bir məlumat ala bilməyiblər. Anırsız, akşam saat 2-dən jurnalistler mənə yığdı ki, bəs belə məlumat var, video var. Atdılar mənə, nə həmin videodakı insan Aminlə heç bir əlaqəsi yoxdu, yəni ki, heç oxşarlığı da yoxdu. Ola bilsin, o da qara təhər uşaqdı, Amin də. Amma o videolar, yayılan məlumatlar hamısı yalandı. Bütün insanlar o məlumata inanıb, inanırsa sərdən yüzlərlə zəng vurub, yüzlərlə mesaj, hətta durublar, gəliblər Amincinin evinə, bəs anasına göz aydınlığı verməyə. Tamamilə yanlışdır, çünki Aminlə bayram haqqında heç sağ olduğunu belə bizə Qırmızı Xat cəmiyyəti deməyib. Onlar haqqında heç bir məlumatımız yoxdur ümumiyyətlə. Görüntülərdəki isə bir müddətdir itkin düşmüş, Kürdəmirdən olan başqa bir əsgərimizdir.